gördük değerli izleyiciler. Hürriyet TV sizinledir. Mövzumuz son günler Ermenistan'da 100 millilik könüllüler ordusunun yaranmasıdır. Mövzunu müzakere etmek için konağımız Azerbaycan Demokrat Partiyası'nın sədri Serdar Cəlaloğludur. Hoş gördük Serdar Bey. Hoş geldin. Serdar Bey, göründüğü kimi son günler gündemimizi zəbt edilen Ermenistan'da 100 millilik könüllüler ordusunun yaranmasıdır. Ve siz çıxışlarınızın birinde qeyd elədiniz ki, bu könüllüler ordusunun yaradılması vacibdir, Azerbaycanda da vacibdir. Hatta belə qeyd elədiniz ki, bu sizin fikrinizdir. Təəssüflər olsun ki, sizin fikirlərinizə bizim dövlətdə barmaq arası baxılıb və həmişə olduğu kimi Ermənistan dövləti bizim ağıllı fikirlərimizi uğurlayıb özünküləşdirilməklə məşğuldur. Eynən də indiki kimi. Və orada nüfuzlu zabitlərin cəlb olunması, o cümlədən xüsusilə qeyd elədiniz İsa Sadıxovun bu işə cəlb olunması, bu işdə iştirakı. Və sizin nəzərinizə bir şey də çatdırım ki, İsa Sadıxov təxminən 2001-2002-ci illərdə Azərbaycanda kontraktı professional orduya keçid haqqında bir neçə yazı paylaşmışdı. Yəni bunun zərurətini, vacibliyini vurğuluyurdu. Ancaq mən onları qarşılaşdıranda görünür ki, bugünkü, dünənki Ermənistan Müdafiə Nazirliyinin könüllülər ordusunun yaranması haqqında bilgilərini mən oxudum. Orada belə qeyd olunur ki, könüllülər ordusu ancaq hərbi zərurət yarandıqda silahlandırıla bilər və sosial təmin edilə bilər. Ancaq İsa Sadıqovun fikri professional ordu haqqında başqa idi. Bu barədə sizin bilgilərinizi alaq, zəhmət olmasın. Əvvəl onu deyim ki, təkcə bu təzəlikcə biz bu ideyanı verməmişik. Bir neçə ildir ki, mən Azərbaycanda partizan hərəkatının yaradılmasını, partizan hərəkat haqqında qanunun verilməsini, könüllərdən ibarət sonraki ikinci ideyası, rezervdə olan könüllərdən ibarət haqq qisasçıları ordusunun yaradılması ideyasını irəli sürmüşəm və bu ideyanı da verməkdə əsas cəmiyyətdə olan tələbi mən nəzərdə tutmuşam. Çünki biz həm ordudan təxris olunmuş adamlar arasında, həm kifayət qədər, hətta orada xidmət eləməyən arasında, xidmət eləməyən adamlar arasında Dağlıq Qarabağın azad olunmasında öz payını vermək istəyən, doğrudan da Qarabağın azad olunmasında iştirak eləməsindən həddən artıq çoxlu sayda mən adama rast gəlmişəm. Eləcə də mətbuatda bizim keçmiş zabitlərin, keçmiş hərbçilərin yazılarına rast gəlmişəm. Hətta bu yaxınlarda, son vaxtlarda Tacəddin Mehdiyev, hətta bax, o general, istefada olan general Ardıcılı Qarabağla bağlı, Qarabağın azad olunması ilə bağlı bu hərbi münaqişənin ayrı-ayrı tərəflərini, öz fikirlərini bölüşdü. Eləcə də keçmiş Müdafiə Naziri Səfər Əbiyev və s. Bütün bunları nəzərə alıb mən bu qənaətə gəlmişəm ki, Azərbaycanda rəsmi ordudan başqa Qarabağın azad edilməsində könüllü şəkildə iştirak eləmək istəyən zabitlərin və əskərlərindən ibarət bir ordunun yaradılması vacibdir. Bu könüllü ordu məsələsi dünya təcrübəsində bir çox ölkələrdə var. Məsələn, Çində dünyanın ən böyük ordusu olmasına baxmayaraq, Çində 5 milyon nəfərlik könüllülərdən ibarət ordusu var. Dünyanın ən güclü ordularından biri Amerikadır. Amerikada rezervistlər ordusu var, hansı ki onlar əlahidə hallarda, xüsusən məsələn, İraqda, Suriyada, müharibədə çağırılırlar, göndərilir. Çünki bu rezervistlər regulyar ordudan nə ilə fərqlənir? Bunlar böyük təcrübələri var. Könüllü prinsipi ilə formalaşdığına görə fədakar insanlar burada olur. Eləcə də qeyri-adiləcə vətənpərvərlik hissi olan insanlar bu könüllü orduya yazılırlar və könüllü ordunda sıralarına vuruşurlar. Bugün biz görürük Rusiya könüllülərdən ibarət, bilirsiniz də, Liviyada bir qoşun saxlayır. Wagner. Eləcə də digər bəzi Fransanın özünün Afrikada döyüşlərdə könüllülərdən ibarət ordusu var. Yəni bu könüllülərdən ibarət ordunun yaranması, muzlu ordu başqa şeydir, könüllülərdən ibarət ordu başqa şeydir. Biz hələlik könüllülərdən ibarət ordunun yaradılmasını, çünki insanlar öz vətənini qorumaq üçün nə görə muzdalma aldılar ki? İnsanlar öz vətənini qorumaq üçün canını qurban verməyə hazırdır, pulunu qurban verməyə. Bu adamlardan təşkil olunmuş ordunu biz könüllü ordu hesab edirik. Demokratiyada belə bir məşhur fikir var. Deyir ki, bir var cəmiyyət bir vəzifəni sənin çiğnivə qoyur, bir var sən könüllü o vəzifəni öz çiğnivə götürürsən. O yerdə ki, vəzifəni başqaları sənin çiğnivə qoyur, orada məsuldarlıq, işin məsuldarlığı, məsuliyyət aşağı olur. O yerdə ki,
hər hansı bir vəzifəni sən özün öz üzərinə götürürsən, orada həm məsuliyyət güclü olur, həm də məsuldarlıq böyük. Bu baxımdan könüllülər əgər Qarabağın azad olunmasında müəyyən bir öhdəliyi özünə götürən insanlardan təşkil olunacaqsa, mən düşünürəm ki, bu bizim regulyar ordudan çox-çox güclü bir ordu olacaq. Baxın, mən ardıcıl olaraq hətta Milli Məsələdə müraciət edək ki, bundan bağlı qanun qəbul edilsin. Amma Azərbaycanda belə bir pis, yanlış təcrübə var ki, müxalifətin verdiyi fikirlər, ideyalar qəbul olunmur. Məsələn, biz elə sadəcə olaraq oturub belə fikirləşib birdən bu qənaətə gəlmirik, belə bir ordu yazdı. Biz ümumiyyətlə hərbi teatrda gedən prosesləri izləyirik, Ermənistanda gedən prosesləri izləyirik, Rusiyada gedən prosesləri, dünyada gedən prosesləri izləyirik və müasir hərb təcrübəsinə baxırıq və biz görürük ki, zərurətə görə bu addımlar atılmalıdır. Bu addımlarından da biri bu könüllülər ordusunun yaradılmasıdır. Baxmayaraq ki, biz Ermənistandan bir il qabaq bu məsələni mən gündəmə çıxarmışam, ardıcıl olaraq müzakirə çıxartmışıq və bu barədə fikirlər demişik, çox təəssüf ki, Azərbaycan hökuməti bununla bağlı heç bir addım atmayıbdır. Və biz yenə də ənənəvi olaraq Ermənistanın atdığı addımlara cavab olaraq addımlar atmağa məcbur olacağıq. Halbuki biz Ermənistan çox-çox qabaq bu ordunu yarada bilərdik, ortalığı qoya bilərdik və Qarabağın azad olunmasında da bu ordunun potensialından, gücündən istifadə edirdik. Mənə elə gəlir ki, vaxt yenə də uduzulmuyor. Mümkün qədər biz çalışmalıyıq ki, təcili şəkildə bu könüllərdən ibarət ordunu yaradaq. Bura ən təcrübəli, ən vətənpərvər, ən qeyrətli, hərbi təcrübəsi olan zabitləri cəlb eləmək lazımdır. Eləcə də könüllü olaraq vətən üçün ölməyə hazır olan insanlar bura cəlb olunmalıdır və təcili olaraq bu ikinci milli ordumuzun, könüllərdən ibarət ordumuzun yaradılmasına başlamalıyıq. Buna paralel olaraq mən təklif eləmişəm və bu gün də belə istəyirəm ki, bu olduqca zəruridir Azərbaycanda partizan hərəkatı haqqında qanun qəbul edilməsi. Bu gün ayrı-ayrı qruplar var ki, onlar ordu şəklində yox, öz fəaliyyət şəklində Dağlıq Qarabağın azad olmasında iştirak eləməsi də. Bilirsiniz, Azərbaycanda bir 10 il bundan qabaq Qarabağ partizanları deyilən məşhur bir məhkəmə prosesi oldu. Məlum oldu ki, o partizan hərəkatının nümayəndələri könüllü şəkildə silahlanıb Dağlıq Qarabağa girib orada torpaqlarımızın azad edilməsi istiqamətində orada erməni hərbi qüvvələri ilə partizan üsulu ilə müharibə aparmaq. Birisində bir var regulyar ordunun apardığı müharibə, bir də var partizan hərəkatı. Partizan hərəkatı 2-ci Dünya müharibəsinin taleyini həll edən bir o hərəkatdır. Və bu hərəkat bir çox dünya müharibələrində, ölkələr arasında müharibələrdə çox geniş tətbiq olunub və özünün olduqca müvəffəqiyyətli olduğunu sübut edib. İndi Azərbaycanda da adamları, çünki bu partizan hərəkatda olanlar qeyri-qanun silahlı dəstələr kimi həbs olunub. Çünki qanun yoxdur. Bu adam da özü istəyir fərdi qaydada getsin, girsin Qarabağa erməni əskəri ilə vurursun, orada təxribatlar eləsin, oranın azad olunması istiqamətində öz payını versin. Amma əlində silah var, bizim qanunlara görə qeyri-qanun silahlanmada məsuliyyət daşıyır. Ona görə də Milli Məclis təcili partizan hərəkatı haqqında qanun qəbul eləmədi. Qarabağda vuruşmağa gedən insanların, silahlı insanların silah gəzdirməsinə qanunla müəyyən bir icazə verilmək, döyüş silahların gəzdirilməsinə. Təbii ki, orada eyni zamanda bəzi məhdudiyyətlər və s. olmalıdır. Və həmin partizan hərəkatını da İnsanların öhdəsində bura kim istəyir partizan hərəkatında gedib iştirak edə bilər. Yəni bu artıq bu könüllülər ordusundan fərqli bir şeydir. Bu partizan hərəkatı ordunun hücumunu hazırlayacaq. Ordudan qabaq Qarabağa girəcəklər, müəyyən orada işlər aparacaqlar. Tutaq ki, yolların yarasala gətirilməsidir Ermənistan tərəfindən, kommunikasiyadan sıradan çıxarılmasıdır, müəyyən hərbi obyektlərin də təxribatlarını törədilməsidir. Bunu hərəkət edəndən sonra regulyar ordumuz ora hücum edib, lazım olan hərbi nailiyyət əldə edəcək. Sərdar bəy, partizan hərəkatını qeyd edirsiniz, amma Qarabağ bölgəsində partizan hərəkatının mümkünsüzlüyü onun üçün əlverişli şərait yoxdur. Mən döyüşçüyəm. Yəni partizan hərəkatı əhali yaşamayan bir yerdə formalaşdırmaq qeyri-mümkündür. Sizin dediyiniz diversiya əməliyyatlarıdır. Siz onu bilirsiniz, biz belə hesab eləyək də. Biz belə hesab eləyək ki, niyə mən buna partizan hərəkatı, diversiya deyəm? Diversiya başqa bir ölkənin ərazisində keçərsiz, o deyilir. Axı bu Qarabağdır, Qubadlıdır, Zəngilan, Kəlbəcə olan hər daşın, hər çınqını tanıyan insanlar var. Onlar öz vətənlərində gedib bu əməliyyatı aparacaqlarına görə mən bunu partizan hərəkatı. Düz orada ondan təhsilat məsələsi var, yerli əhali olsaydı və s. Amma biz elə bir geniş bir ərazi yoxdur. Deyək ki, məsələn, 500 kilometr məsafədə ora necə ərzaq. Elə Azərbaycandan o lazım olan ərzağı da təmin edə bilər. Və biz öz ərazimizdə
bu partizan hərəkatını apara bilərik və bu da elə klassik partizan hərəkatı olacaq. Çünki biz siz diversiya qrupları deyəndə bu başqa bir dövlətin ərazisinə keçib başqa bir ərazidə, amma bizim öz ərazimizdə elə həmin ərazidə yaşayan adamların apardığı mübarizə elə partizan hərəkatı olacaq. Bizim bu işdə dövlətçilik yayınlarının qurulmasında 20-ci ildən bura təcrübəmiz də var. Bir dəfə çıxışlarınızdan birində siz qaçaq kərəm barədə mövzu açdınız. İndi o dövrdə hallanan qaçaq kərəmlə qaçaqlar hərəkatı deyə. Bu başqa dövlətlərdə müxtəlif cür səslənən hərəkatlar var. Tutaq ki, bizdə qaçaqlar hərəkatı var idi. Rusiyada partizanlar, İranda meşəçilər hərəkatı kimi ad qoymuş hərəkatlar var. Qaçaq hərəkatının əsas hədəfi yerli hakimiyyətə qarşı etiraz edən siyasi cəhətdən o insanların mübarizəsi. Məsələn, qaçaq Kərəm bilirsiniz, qardaşı pristav olmasına baxmayaraq Çar Rusiyasına qarşı mübarizə aparırdı. Eləcə də bəzi qaçaqlar olub ki, onlar sadəcə yerli əhalini incitmək, yerli əhalini məhkəmə. Amma siyasi qaçaqlar olub ki, bu siyasi qaçaqlar rejimə qarşı təhlidə mübarizə aparan. Amma indiki Dağlıq Qarabağ azad edilməsində biz qaçaq hərəkatından danışırıq. Yox, o mövzu haqqında demədim. Sadəcə bu adət hərəkatının bizim içimizdə olduğunu dedim. Bir də qaçaq Kərəm hərəkatının, qaçaq Kərəm hərəkatının tam diqqətlə nəzarət etdikdə görürük ki, bu sırf 1904-cü ildən başlayan ermənilərə qarşı, sonra da Daşnak partiyası yarandan sonra Daşnak Rus ordularına qarşı döyüşmüş bir tərəkatdır. Çünki mənim babam Qaçaq Kərəmin silahdaşıdır Sərdar bəy. Mən Dəli Hüseynin nəvəsiyəm. Yəni mən bunların indi kitabda bəli, Sovet rejimində yazılmış bir kitabdır o. O kitabda qeyd olunur ki, hökumət, nə bilim, polis falan əslində elə deyil. Bunlar Türkiyədə qalandan sonra 1904-cü ildə Tiflis hadisələri ki baş verir. Tiflis hadisələrindən sonra bunlar Türkiyədən geri dönürlər və bir yerdə ermənilərə qarşı hərəkətə başlayırlar. Tam olaraq Borçalıda baş verən Yeldağı əməliyyatından sonra 18-ci ildə böyük erməni qırğını, Andranikin birinci gələn qoşununa qarşı törədilmiş qırğından sonra bunlar 20-ci ildə buranı tərk etmək məcburiyyətində qaldılar. Yəni bu ona görə dedim ki, bunlar özü elə bir biz əgər tariximizdə o siz dediyiniz kimi öz fəaliyyət şəklində təşkil olmuş ordu və yaxud da hərbi güc və yaxud da müharibə aparan, döyüş aparan qruplardan danışırsa biz Abbas Qulu və Şarlıskin başçılığı altında yaradılmış qırmızı taboru mən xatırlatmaq istəyirəm. Əslində baxsan kommunistlər qırmızı taboru güya Sovet hökumətinin qurulmasında mübarizə aparan Abbas Qulu və Şarlıskin və Sovet hökumətinin uğruna mübarizə aparan bir adam kimi təqdim, amma əslində belə deyil. Abbas Qulu və Şarlıskin qırmızı taboru məhz Daşnakda ermənilərin Azərbaycanın qırğınına qarşı mübarizə aparan bir hərbi dəstə kimi fəaliyyət göstərib və Ermənistan ərazisində Azərbaycanlılar xilas edib, ondan sonra İran ərazisində keçiblər, sonra Azərbaycan ərazisində keçiblər. Təəssüflər olsun ki, bizə gəlib çatan tarix yarım çıxdı. Bilirsiniz, Sovet dönəmində Azərbaycan tarixi saxtalaşdırılıbdır. Doğrudur. Öz xalqı, milləti, dövləti uğrunda mübarizə aparan adamların mübarizəsində çalışıblar, don geyindirsinlər. Güya bu Sovet hökuməti uğrunda mübarizə aparıb, güya bu belə eləyib. Eləcə də o yerdə ki, saxtalaşdırılıblar, onları unutturmağa çalışıblar və yaxud da onlara tamamilə yanlış bir ad qoyublar, bir ləkə atıblar. Güya bu adamlar xarici dövlətlərindən əlaqə saxlayıb və s. Məsələn, 2-ci Dünya müharibəsində Azərbaycanın Rus işğalından azad edilməsi istiqamətində Azərbaycan legionları deyən bir Hitlerin əməkdaşlığına bir hərbi. Yəni, əsir düşüb və ya da könüllü şəkildə müharibədə bilirsiniz də, bizim bəzi siyasətdən aktiv adamlarımız müharibədə könüllü şəkildə Almaniyanın tərəfindən keçib Azərbaycanın Rusiyanın işğalına azad olunması istiqamətində vuruşurlar. Bundan da ayrıcana bir o zaman Hitlerin ordusunda ayrıca bir dəstək Azərbaycan legionları, legion yaranıb və Fətəli Düzəngizkidə bunun bilirsiniz başında dayanıbdır və həmin o Azərbaycan legionu da ruslara çox qanudurubdur. Yəni faktiki o da bizim Azərbaycan tarixində Rus işğalına qarşı istə 2-ci Dünya müharibəsində, istə əvvəllərində, istə yeni dövrdə həm xalq üsyanları olub, həm də bu cürə silahlı dəstələr olub ki, çox ciddi hərbi nailiyyətlər əldə. Ona görə də mən düşünürəm ki, xalqımızın hər tarixi sübut edir ki, biz təkcənə regulyar ordu yaradıb nailiyyətlər edə bilmirik. Eyni zamanda qeyri-regulyar ordu, qeyri-standart döyüş üsullarını istifadə eləməklə də nailiyyətlər edə bilmirik. Xalq hərəkatı deyək da belə yəni. Mən indi xalq hərəkatı demirəm, çünki burada söhbət hərbi hərəkatdan gedir. Bunun elə əsl adı partizan hərəkatı, könüllərdən ibarət və xalq qisasçıları deyə bilərik. Bu xalq qisasçıları da düşmənlərdən qisas almaq üçün o dediyim partizan hərəkatı kimi müstəqil şəkildə gözlənilmədən bir yerdə işğal olmuş ərazilərə girib, aydındır, orada işğalçılara caza verə bilər. Aydındır. Bayaq çıxışınızda qeyd elədiniz ki,
başka yerden gelen könüllüler ordusuna başka yerden gelen könüllüler yani ihtiyaç var mı? Tutaq ki vatandaşlığı olmayan soydaşlarımızdan, Borçalı'dan, Canub'dan, Dağıstan'dan yani bu orduya cəlb olunma siz necə görürsünüz? Ve xüsusilə size bir şey vurgulamak istəyirəm. Çox dikkat edin. Deməli bu bir neçə illər bundan qabaq baş vermiş bir hadisədir. Borçalı'da Marneoli rayonunda bir erməni kəndi var, Qudur adında. Deməli bu erməni uşaq bizim insan cavanlarla bir yerdə olanda təsadüfən bir mövzu açır ki, mən Qarabağda xidmət eləmişəm. Bizim uşaqlar sual verirken, necə Qarabağda xidmət eləmişsən, sən Gürcüstan vətəndaşı ola? O erməni qeyd edir ki, deməli bizim aramızda anlaşma var. Könüllülük prinsipi əsasında mən Qarabağda mən Ermənistanda xidmət edə bilirəm. Və 3 ay Ermənistanda təlim keçib həmin ermənin dediyinə görə Martun Xocavənd rayonunda xidmət edib. Yəni təbii ki bizə bu şərait mümkün deyil. Belə bir şey deyim ki sizə biz bir halda ki bu könüllülərdən ibarət ordudan danışır. Burada bir məsələ mən xüsusilə qeyd eləmək istəyirəm ki təbii ki burada həm də Azərbaycan vətəndaşı olmayan amma Azərbaycan torpaqlarının işğaldan azad edilməsinin özünün vəzifəsi bilən, həm Cənubi Azərbaycanlıları, eləcə də cihad, bilirsiniz də, hər hansı bir müsəlman ölkəsində bir müharibə varsa, digər müsəlmanların orada vuruşmaq öhdəliyi var. Bu, həm də o cihada qatılmaq istəyən Əfqan, Pakistanlı və yaxud da digər Ərəb ölkələrində olan könüllüləri, bunun xüsusi bir xarici bir sektoru da ola bilər. Onlara sonra biz cəlb edirik. Muzlu kimi yox, könüllü kimi. Məsələn, Cənubi Azərbaycanlı könüllü şəkildə gəlib Dağlıq Qarabağın azad olunmasında iştirak edəmiz. Və yaxud da Əfqanlar bir cihad eləmək istəyirlər. Dağlıq Qarabağın azad edilməsi ilə bağlı kafirlərlə qarşı vuruşmaq istəyirlər. Və həmin könüllülər ordusunun bir o, belə deyim də, hissəsi də xarici ölkə vətəndaşları ola bilər. Hansı ki Azərbaycan uğrunda vuruşmaq istəyir. Bugün mən %100 sizə əmin eləyirəm ki biz belə bir ordu yaradacağımız təqdirdə Ərəblər, Əfqanlılar, Pakistanlılar və digər müsəlman xalqları, hətta Afrika xalqları belə, xalqların nümayəndələri belə gəlib bu orduda vuruşub özlərinin bir müsəlman kimi cihad borcunu yerinə yetirəcəklər. Yəni biz bu məsələyə bilirsiniz, əslində əvvəllərində ermənilər bu məsələyə bu münaqişəyə erməni müsəlman davası adını qoymuşlar, bilirsiniz də? Biz heç vaxt erməni türk davası. Erməni çünki niyə? Ermənilər qabağına keçən bütün müsəlmanları qırıb, kürdləri qırıblar, ləzgiləri qırıblar, avarları qırıblar, talışları qırıblar. Onlar üçün müsəlman ermənilər tərəfindən müsəlman söhbəti var. Onlar dini bir müharibə aparıblar. Ona görə də biz əgər ermənilər bu müharibəni Türk erməni müharibəsi yox, erməni müsəlman müharibəsi kimi görürsə, biz mütləq onun qabağına bir müsəlman cəbhəsi qoymalıyıq. Həmin bəli, ona görə də mən indi bu məsələ biz bu milli könüllərdən ibarət ordu necə yaradılmalıdır, nə eləməlidir? Bu bir detallarıdır. Təbii ki, bu könüllü təkcə Azərbaycan vətəndaşı yox, Azərbaycan vətəndaşı olmayan amma dini və milli təəssüfkeşlik baxımından bu müharibədə iştirak eləmək istəyən digər insanların da fəaliyyət göstərə biləcəyi bir ordu olmalıdır. Məsələn, nəyə görə biz burada Cənubi Azərbaycan generallarını cəlb eləməyək? Nəyə görə biz burada kifayət qədər təcrübəsi olan Əfqan qardaşlarımızı cəlb eləməyək? Əfqanistanın özündə 2 milyon Azərbaycan türkü var Gündüz vilayətində. Nəyə görə məsələn biz onlar əgər özdəki əslən Qarabağdandılar? O vaxtı Əfşarların vaxtında köçürülür. Onlar əgər bugün öz baba torpaqlarını erməni çıxan azad eləmək istəyirlərsə, biz nəyə görə onların bu arzularını yerinə yetirməyək? Ona görə də mən düşünürəm ki, bu könüllülər ordusu yalnız Azərbaycan vətəndaşlarından təşkil olunmamalıdır. Elə Azərbaycanlılar var ki, ölkəni çoxdan tərk edib, bugün Amerikanın, Avropanın, Rusiyanın vətəndaşlığını qəbul ediblər. Eləcə də biz həmin o başqa ölkələrin vətəndaşı olan Azərbaycan vətəndaşlarının bu könüllülər ordusuna cəlb eləməliyik. Yəni, bu könüllülər ordusunun yaradılması, regulyar ordu ilə əldə edilməsi çətin olan bir gücün əldə edilməsində imkan yaradır. Yəni, Azərbaycan daha nəhəng bir gücü torpaqların azad edilməsinə bağlı səfərbər eləmiş olur ki, bu da müharibəni daha tez, daha qansız, itkisiz udvanımıza gətirib çıxaracaq. Ona görə də bilirsiniz, əsr, bu konfliktin əvvəllərində Əfəz Elçi Bəyin hakimiyyəti vaxtında Türkiyədən, İrandan könüllülər gəlib, Əfqanlar bizim tərəfimizdən vuruşublar.
Bəli. Biz indi yeni dönemdə də həmin təcrübəyə müraciət eləməli. Türkiyədən adamlar var ki, gəlib vuruşmaq istəyir. Söhbət Türk ordusundan getmir. Orada da Türkiyədə ordudan təxriz olmuş, hərbi təcrübə olmuş adamlardan gedir. Eləcə də Cənubi Azərbaycanda kifayət qədər İraq-İran müharibəsində iştirak eləmiş və digər müharibələrdə iştirak etmiş təcrübəli Azərbaycan türkləri var ki, Qarabağ onların da vətənidir. Bu yalnız bizim vətənimiz deyil ki. Eləcə də dediyim ki, Pakistanda və Afqanistanda yaşayan türklər var. Eləcə də qeyri-türklər var ki, müsəlman kimi bir müsəlman qardaşına yardım eləmək, hərbi əməliyyatlarda ona dəstək vermək istəyirlər. Məsələn, Pakistan dövləti rəsmi şəkildə Azərbaycana hər cürə yardım etməklə bağlı bəyanat verdi, bildiniz. Ki, həm nüvə silahı da daxil olan bütün silahları vermək istəyir, həm də canlı qüvvəndən yardım eləmək istəyir. Azərbaycan hökuməti elə qanunlar qəbul etməlidir ki, biz o bizə uzadılan yardım əlini tuta bilək. Yəni, qanun olsun bu şey. Qeyri-qanuni şəkildə nəzarətsiz əli silahlı adamların təbii ki, Azərbaycana doldurulmasının fəsadları ola bilər. Amma bu məsələ qanun olmadı. Ona görə də, amma indi biz niyə belədir vəziyyət? Siz bilirsiniz də, Azərbaycanda ardıcıl olaraq parlament seçkiləri saxtalaşdırılır. Rusiyanın tapşırığı ilə onun maraqlarını müdafiə edən adamlardan ibarət bir parlament formalaşır. Xüsusən axırıncı parlament Jirinovskinin özünün dediyinə də görə də ora bir dənə də olsa istiqlalçı qüvvə buraxılmayıbdır. İstiqlalçı olmayan qüvvə Azərbaycan istiqlaliyyətinə bağlı hansı qanun təşəbbüskarı ola bilər və ya da hansı bir qanun qəbul edir və ya da hansı bir mütərəqqi ideyanı dəstəkləyə bilər. Bu baxımdan bizim indiki parlamentimiz Azərbaycan dövləti qarşısında, aparılan islahatların qarşısında, eləcə də Qarabağın azad olunması qarşısında ən ciddi mənələrdən biridir. Bu da var, bu ufaq da var. Amma mən elə gəlir ki, prezident Milli Məclisin müqamətinə baxmayaraq, özü bu bilirsində qanuna görə prezident iki dəfə göndərə bilər, üçüncü dəfə birbaşa öz əmrini verə bilər. Bu könüllərdən ibarət qanunu verməlidir və təcili olaraq Azərbaycanın görkəmli zabitlərini, görkəmli komandanlarını yığıb bu ordunun təşkil edilməsi və döyüşə hazırlanmasının bağlı işlərə başlamalıyıq. Mütləqdir, mən də belə düşünürəm. Nəzərinizə çatdırım ki, Sərdar bəy, mən də Gürcüstandan 16 yaşında gəlib burada döyüşmüş adamım. Ha, görürsünüzmü? Yəni, siz təkcə indi Gürcüstandan, İrandan, Türkiyədən, məsələn, evet. Türkiyədə mən çoxlu adam tanıyıram ki, hətta ondan bəzilər gəldi, Azərbaycanda qaldı, evləndilər, ailə qurdular. İranın özündən burada gəlib ermənilərə qarşı, ruslara qarşı. Çünki niyə? Bizim qarşımızda bir erməni olsa, biz heç bir xalqın köməyinə ehtiyacımız yoxdur. Ermənilər öz arxasında alıblar rusları, bəzi xristiyan dövlətlərini, Fransanı və s. Məsələn, biz dəfələrlə şahid olmuşuq, Ermənistan tərəfindən bəzi xristiyan dövlətlərdən gətirilmiş atıcılar, o snayperlər deyirik, o atıcılar iştirak edir və bizim zabitlərimizi, əskərlərimizi məsələn onunla vurub öldürür. Rastlaşdığımız hadisələr. Ay sağ ol. Yəni, əgər bu belədirsə, biz nə üçün öz tərəfimizdən geniş bir cəbhə yaratmayaq? Tək xristiyan dövlətlərini deyil, 92-93-cü ilin qışında Ağdərə istiqamətində döyüşmüş əskərlərin hər biri şahiddir ki, erməni postlarından götürülən İran istehsalı. Bəli. Bəli, ən yaxşı trofey sayılırdı, belə deyim. Yəni, İran istehsalı düyülü sonkalar olurdu. Bir də onların sarı gilizli patronları olurdu, 7-62 kalibirli, tüstüləyən patronlar idi. Yəni, o qədər razı olunan patronlar deyildi, ancaq məcburiyyətdən istifadə edirdik İran istehsalı. Bunlara şahid olmuşuq Sərdar bəy zamanında. Bu yaxınlarda bir başqa bir fakt da var ki, bu da bizə bu könüllər ordusunun yaradılmasında çox, belə deyim, açıq deyim, çox ciddi şəkildə girişməyimizi tələb edir. Ukraynada Azərbaycan tərəfindən ermənilər vuruşmağa, könüllü vuruşmağa kampaniya keçid başladıblar. Yəni Ukraynalılar, milliyyət Ukraynalı olanlar, Don Kazakları vəsairə vəsairə, biz onlarca mənşəzən türkdürlər. Bizim tərəfimizdən ermənilərlə vuruşmaq üçün könüllülərin kampaniyasından başlayıblar və könüllərin siyahıdır. Yəni hətta Ukrayna belə Azərbaycanda Ukraynalılar bizim tərəfimizdən könüllü şəkildə ermənilərlə vuruşmağa hazırlaşır. Çünki onlar da bilirlər ki, burada əks tərəfdə təkcə ermənilər deyil, ruslar durur. Ona görə də dolayısıyla ruslarla vurur. Eləcə də bu millətçi gürcülər var ki, Rusiyanın əlindən bilirlər ki, dövlətlərinin müstəqilliyini məhdudlaşır. O gürcülər hətta belə gəlib bizim tərəfimizdən bu erməni-rus qüvvələrinə vuruşacaq. Bu baxımdan biz könüllülər ideyasını sadəcə elə belə
fikirləşməmişik, belə yəni Azərbaycanda 3-4 dənə könüllü var, gəlsin vurursun. Biz bunu daha böyük bir dünya miqyaslı bir hərəkətə çevirə bilərik. Çox nə gücləri var. Müşəf eləmiş dövlətlərin hər birində mövcuddur. Qeyd elədiyiniz kimi Rusiyada Wagner, Amerikada Rangerlər qrupu deyilən bir qrup var. Mən muzdurlar başqa şeydir bəy. Muzdurlar başqa şeydir. Məsələn pul versə Afqanistanda adam gəlsin, gəl vuruşur. Bu başqa. Amma könüllülər Azərbaycan uğrunda məsələn könüllü Ukraynalı vuruşmaq istəyir. Və yaxud da İranlı vuruşmaq istəyir. Biz ona pul vermirik. O sadəcə olaraq orduya gəlir, yazır hər bir ordunun təchizatı, biz onun təchizatı, yeməyi, içməyi, geyimi, silahı. O gedir vuruşur, biz ona pul vermirik. O siz dediniz muzdurlar. Mən onda bir şeyi vurğulamaq istəyirəm. Bax Ermənistan Tonoyan dünənki çıxışında qeyd elədi ki, bunlar sadəcə könüllü qeydiyyatdan keçir. Sadəcə hərbi müdaxilə olduğu zaman, hərbi əməliyyatlar başladığı zaman bu ordu təchiz olunur. Yox, burada bir xüsusi qeyd var. Yəni bunların təlim məsələsi necə olacaq? Tutaq ki, belə deyək. Könüllü yazıldım, bir ordu formalaşdı, müharibə gəldi, müharibə gələn kimi silahını götür, get, belə müharibə olmur. Təbii ki, bunun bir 2 aylıq, 3 aylıq təlim prosesi Çin'de var. Necədir? Burada sosial təminat məsələsi Çin'de var. Çin'de həftədə 2 dəfə o könüllər ordusu, həftədə 2 dəfə gedir kazarmaya, orada o siz deyir, təlimi keçir, fiziki hazırlığı keçir, ideoloji təbiqatı sonra qayda gəlir. Ha, bu başqa məsələ. Yəni, bunun müxtəlif yolları var. Yəni, biz əsas budur ki, hökumət bu ideyanı qəbulsun, qanunu versin. Onda o qanunda bu könüllülər necə hərbi hazırlaşdıracaq, necə təşkil eləyəcək. Məsələn, bunların hamısı qanunda öz əksini tapacaq və ən ağıllı, ən optimal yollar tapılacaq. Məsələn, ikinci bir variant, heç gedib kazarma şəraiti olmasın. İşdən sonra 1 saat, 2 saat, əvvəllər yazıb DOSAF var idi, orduya yardım, könüllü yardım. Orada məsələn, tirlər var idi, orada atıcılıq öyrədirdilər və s. və s. Bunu bir sintetik ideya kimi götürüb, hər gün 2 saat, 3 saat o könüllərini yenidən müəyyən bir poligona aparmaq olar, orada atış təzədən o təcrübəni yadlarına salarlar, müəyyən bir təcrübələr keçərlər və s. Yəni, bunun rəhbərliyi daimi fəaliyyət göstərməlidir, amma o əsgərləri isə dediyim kimi, ya həftədə 2 gün kazarma şəraitində, ya da hər gün gündə 2-3 saat bu könüllər ki, kim könüllü olacaq, dövlət qanun verə bilər, onlar işdən müəyyən güzəşli olaraq qısa iş günü ola bilər. O yerdə qalan iş günü hesabına da gedib, o könüllü kimi o hərbi təlimat. Yəni burada o qədər geniş təkliflər, ideyalar var ki, əsas ideyanın özünü fundamentaşədə qəbul eləmək. Ondan sonra dünya təcrübəsindən istifadə edə bilərik, tarixi təcrübəmizdən istifadə edə bilərik. Eləcə də düşdüyümüz şəraitdə imkanlarımız daxilində ən ağıllı yolları tapıb biz bu ordunu təşkil edə bilərik. Doğrudur bəy, qeyd elədiniz yəni, ki... Yəni o dediyiniz suallar bu qərar qəbul edildikdən sonra cavabını tapacaq. Doğrudur. Deməli, Sərdar bəy, bizim ən böyük problemimiz bu son 27 ildə baş verən bəlaların içində biri də o vaxt məktəblərdə keçirilən xidmətə qədərki hərbi hazırlıq kursları vardı. Bəli. Onu tamamilə ləğv elədilər. O cümlədə universitetdə hərbi kafedraları. Mən özüm Dövlət Tibb Universitetində hərbi tibb zabiti istifadəla mayorum. Yəni, orada təhsili mən orada almışam və zabitəm. Doğrudur. Yəni bu məsələyə də baxılmalı. 4 il hərbi dərs keçmişik. Əski xidmətə qədər məktəbli ən azından silahla davranmağı bacarmalı. Ümumiyyətlə orta məktəblərdə hərbi təlim mütləq heç olmasa ayrıca bir dərs kimi həyata keçirilməlidir. Eləcə də universitetlərimizin əksəriyyətində hərbi kafedralar yaradılmalıdır. Bəli, çünki vacibdir. Baxın, birdən görürsən, dövlət universitetinin qurulu ali təhsil adam adi əsgər kimi gəlir xidmət. Bu adam intellektuna görə, şuuruna görə, adi əsgərdən fərqli, heç bir təhsil olmayan adi bir əsgərdən fərqlənir axı. Amma bu oxuduğu məsələdə müəyyən tibbi təhsil alsa, həm də Azərbaycan əlavə bir zabitlər ehtiyatı əldə etmiş olar. Bir var bizim hərbi akademiya zabit buraxır və s. Bir də bu universitetdə seçilər, məsələn, politexnikdə mütləq lazımdır. Burada bilirsiniz, mühəndislik məsələsi var. Tibb universitetdə mütləq lazımdır orada. Yəni, o, bu və başqa şəkildə orduya aid olan ixtisaslar və ya orduda istifadə olunan bəzi bilik sahələri var. O sahələrdə mütləq hərbi kafedralar olmalıdır mənim düşüncəmə görə. Və bizim deməli, universitetlər də zabitlər buraxmadı. Həmin zabitlərdə o könüllər ordusunun zabitləri olacaq. Doğrudur. Sərdar bəy, sizdən bir sual da verim. Son günlər Rusiya açıq-açığına bölgəmizdəki vəziyyətə görə isterik vəziyyət yaşayır. Bəli. Buna şahid oluruq. Yəni, YPG-PYD-nin, PKK-nın Suriya qolu, YPG-PYD-nin
Moskvaya dəvət olunması, bunlarla anlaşma imzalanması, o cümlədən Türkiyə sərhədində İran tərəfdən, PKK'nın İran qolu PJK tərəfindən Doğu Bəyazitdə iki polisimizin şəhid edilməsi, bunlar nə anlama gəlir? Nə düşünürsün? Əvvəl onu deyim ki, təbii ki, təkcə bu deyil, həm də Rus mətbuatında tez-tez hədə qorxu gəlir ki, əgər Türkiyə, Azərbaycan, Qarabağ azad edəcəsə, bu Azərbaycan sonu olacaq, nə bilim, bu müharibə, bu məsələnin müharibə yolu yoxdur, ancaq danışıqlar yolu var. Baxın, dəfə bizim Xarici İşlər Naziri Moskvaya gedəndə Lavrov bu danışıqlar məsələsini güyədə net şəkildə qoydu. Təbii ki, düşmən, biz Rusiyanın nə etdiyini, nə danışdığına fikir verməməliyik. Əgər Rusiya biz Dağlıq Qarabağ azad edərək üçün bizimlə vuruşacaqsa, biz vuruşmalıyıq Rusiyanın. Bunun başqa variantı yoxdur. Yəni, biz tutaq ki, təsəvvür eləyin, Dağlıq Qarabağı erməni yox, Rusiya azad edir. Biz neynəmə, dur, Rusiya işğal eləmişdi, biz neynəmə, dur, baxmalıydı. Dağlıq Qarabağı biz azad eləməzdik. Bu zaman kim onun işğal altında qalması üçün o qüvvəni müharibə aparmalıyıq, mübarizə aparmalıyıq. Bunun başqa da yoxdur. Əgər Rusiya istəyirsə, vuruşaq, müharibə eləyək. Doğrudur. Ona görə də bu Rusiyanın hədə qorxusu, demoqoq çıxışı, özünün, məsələn, bu cürə Türkiyənin bu məsələdə neytrallaşdırmaq üçün Türkiyə müəyyən Liviyada, Ağdənizdə, Qaradənizdə problemlər yaratması, PKK-nı güya açıq şəkildə. Qardaşım, PKK bütün dünyada terrorist təşkilatı kimi tanınıb. Sən əgər bu terrorist təşkilatı ilə dövlət olan müqavilə bağlayırsansa, sən də terrorist dövlətsən. Zatən Rusiya terrorist dövlətdir. Azərbaycanda metrolar patladıb, Azərbaycanda Azidə o terroru törədib, Azərbaycanda Qazaqda bir avtobusu patladılar, 50 nəfər öldü. Yəni, Rusiya bizdə olduqca çoxlu terror hadisələri törədib. Öz ərazisində, bilirsiniz, bir neçə adamın zəhərlənib öldürməsi, İngiltərə məhkəməsi bununla bağlı qərarı var. Son vaxtlar Rusiyanın Putinə alternativ ən radikal müxalifəti Navalin zəhərlənibdir. Və bu gündə açıq şeydə ki, Rusiya bütün dünyanın terrorist təşkilatı kimi tanıdığı təşkilatlarla rəsmi müqavilə bağlayırsa, dünya Rusiyanı terror təşkilatı kimi tanımalıdır. Amma bu bizi Dağlıq Qarabağın azad edilməsindən yayındıra bilməz. Bu tülkü ilə leyləyin məsələsidir. Tülkü gəlir leyləyə deyir ki, at balavı mən yeyim, yoxsa ağacı dibindən kəsəcəyəm. Leyləyə də düşünür ki, bir balam atım, mən ikisini saxlayaram. O birisi gün gəlir, yenə deyir, axırda qarğa buna deyəcək, o kəsə bilər o ağacı, denən gəl kəs. İndi Rusiya həmin o tülkü kimi bizi qorxudur. Qarabağı azad eləməyin, Qarabağı danışır. Nə danışır? Danışığa yoldur ki, çıxmalıdır, Ermənistan bir həftəncədə çıxmalıdır. Bunun nəyini uzadırsan? Bunun sonu, bu danışıqları uzatmağın sonunda sən nə gözləyirsən? Biz deyirik ki, Dağlıq Qarabağ Azərbaycanın suveren ərazisidir, orada Azərbaycan suverenliyi bərpa olmalıdır. Sən bu danışığı uzatmaq Erməniyə gücün çatır, deməlisin Erməni, bir həftəyə boşal Dağlıq Qarabağ. Yox, elə deyə bilmirsən, bu danışıqların heç bir əhəmiyyəti yoxdur. Hə, burada Rusiyanın mövqeyi necədir? Bu münaqişədə Ermənistan və Azərbaycan tərəfli qarşılıqlı maraqları əsasında, qardaşım, beynəlxalq hüquqa görə işğalçı dövlət işğalın nəticələrinin hər hansı bir formada bəhrələnə bilməz. Yəni, sən burada deyirsən ki, Ermənistan da bu işğalın nəticəsindən bəhrələnməlisən, beynəlxalq hüquq pozursan, nədir bəhrələnəcək? İşğal olmuş ərazidən bir neçəsini verir Ermənistana. Bu nə deməli sözdür? Və Rusiyanın Qafqazda bir erməni dövlət yaratması və Azərbaycan torpaqlarında və Azərbaycan torpaqları hesabına bu Ermənistanın genişləndirilməsi, bu heç də erməni xalqına məhəbbətdən doğmur. Çünki dünyada 10 milyona yaxın erməni var, bunun yalnız 1 milyon yarımı ya 2 milyonu Ermənistanda yaşayır. Erməni xalqının böyük əksəriyyəti öz dədə-baba torpaqlarında yaşayırlar. Fransada yaşayırlar, bir qismində Kaliforniyada da, bir də yaxın şərq vaxtı ilə hansı ərazilərə sürgün olsa, o ərazilərdə məskunlaşırlar. Qafqazda demək olar ki, ermənilər qalmır, gedirlər. Çünki Qafqazın ermənilərə heç bir aidiyyəti yoxdur. Bu baxımdan bu erməni dövləti Rusiyanın əlində Türk dünyasına qarşı bir silahdır. Müsəlman Rusiyanın Qafqazdakı bir ofisi belə deyək. Hədə ofisidir. Ofisi yox, bir jandarmıdır. Əslində baxsan, Ermənistanın silahı da Rus silahıdır. Ermənistanın gücü də Rus gücüdür. Ermənistanın özünün nə silahı, nə gücü var. Danışan dili də Rus dilidir. Danışan dili də onu təmsil edən, ona qol qanat verən həvəslən. Bax, Jirinovski nə dedi? Dedi ki, ermənilərə, bu Dağlıq Qarabağ məsələsi bizə aiddir. Biz bunu işğal eləmişik ki, bizim güya elə bil ki, kim nəyi oğurlatsa onunkudur. Bu, onu oxşuyur ki, bir adam gələ birinin evini oğurluq eləsə, o deyə ki, bu mənimdir. Amma indi siz gedin, indi də Türkiyədən ərazi iddiası eləyin, biz sizi müdafiə eləyin. Yəni, buradan görsənir ki, erməni məsələsi Rusun əlində İrana qarşı lazım gələrsə,
Türkiye'ye karşı, Azerbaycan'a karşı ve Gürcistan'a karşı müdahale etmek için bir silahdır. Biz bu silahı Rus'un elinden almalıyız. Rus'un Kafkaz'da bu cür avanturist bir siyaset aparması karşısını almayana kadar ne Kafkaz halkları hoşbakt olacak, ne Ermeni hoşbakt olacak, ne de Rus halkı hoşbakt olacak. Çünkü Rusya'nın bugünkü faciası Putin'in rehberliği altında Rus hakimiyyatının dünyada apardığı intervensiya siyasetidir. Elə ən əsası o deyil mi ki, Sərdar bəy? Bax, elə son dönem bu neçə günlərdə, aylarda baş verən hadisələr, içimizdəki Rus adamlarının ifşası bunu göstərmir ki, bizi 27 ildir əzə-əzə. Bilirsiniz necədir? İnsanlar azadlıq, müstəqillik aşiq idilər. Amma bu aşiqi, bu sevdalı, bu aşiqliyi gətirdilər nəyə dirədilər ki? Yəni, elə bir vəziyyət yarandı ki, cəmaat desin ki, biz bunlardan canımızı Əksinə belə bir vəziyyət yaranmadı. Azərbaycanda bir eksperiment keçirdilər. Keçirdilər daha doğrusu. Müstəqillik və azadlıqda mübarizə aparır. Müstəqillik və azadlıq əldə edən bir xalqı necə müstəqillikdən və azadlıqdan iyrəndirmək olar? Necə öz millətindən, xalqından qaçmaq olar? Və bu siyasət Ramiz Mehdiyevin başçılığı altında qarışıq ailələrin hakimiyyətə gətirilməsi ilə ölkədə İqtisadi sabotajlarla, insan hüquq azadan pozulması ilə, hakimiyyətlə müxalifət arasında, müxalifətlə müxalifət arasında, iqtidarın iqtidar arasında, xalqla hakimiyyət arasında, xalqla müxalifət arasında münasibətlərin pozulması ilə həyata keçirdilər. Nəticədə Azərbaycanda nəyi bir işsizlik ordusu əmələ gəldi. Təbii ki, insanlar yaşamaq üçün xarici ölkələrə üz tutmağa məcbur oldu. Azərbaycan əhalisinin 50% ölkəni tərk elədi. Yerdə qalan buradakı insanlar isə kölə səviyyəsinə yendirildi. Heç bir hüququ yox. Adam var ki, 500 dənə evi var. 500 dənə də gənc evi olmadığı üçün evlənə bilmir. Uşaq pulu vermədilər. Nəticədə Azərbaycanda artım azaldı. Hansı ki biz 15 milyon olmalıydıq. İndi 10 milyonluq 5 milyon adam o uşaq pulu. Təqaüdlər elə bir aşağı səviyyədə müəyyən edildi ki, bizim təqaüdə çıxan adamlarımız təqaüd dövründə 5-6 il yaşaya bildilər. Elə acından öldürülə getdilər. Yəni o qədər Azərbaycanda millətin genofonduna qarşı o nəticə verən siyasət apardılar ki, hər tərəfdən Azərbaycan xalqı məhv olmağa başladı. Söhbət elə Qarabağın azad edilməsində elə bir insan özünü azad etmək qədər gücə və potensiala malik olmadı. İndi bu proses başlayıb, xüsusən Rusiyanın buradakı emissarları təmizləndir. Erməni qarışıq ailələr, Rus qarışıq ailələr. Mən bu qarışıq ailələrin əleyhinə deyirəm. O qarışıq ailələrin əleyhinəm ki, orada o qarışıq ailə başqa millətdən olan dövlətin maraqlarını müdafiə edir ailə kimi. Yəni, Ramiz Mehdiyevin özü Azərbaycanlıdır, arvadı deyirlər ermənidir ya rusdur, olsun. Sən nəyə görə ermənin və rusun marağı müdafiə edirsən? Və yaxud da məsələn, Dağlıq Qarabağ polis rəisin, atası Azərbaycanlı, anası erməni, gedib anasının tərəfindən bizlə vuruşur. Təsəvvür edirsən? Hə, bu nə deməkdir? Sən də atan Azərbaycan, sən qeyrətin yoxdur, nəyə görə? Heç olsa neytral qal. Bu qarışıq ailələr neytral qalsaydılar, biz bunlara niyə etiraz edirik? Amma baxın, qaçqın konuda Əli Həsənov. Əli Həsənovun anası ermənidir, arvadı ermənidir, bir mümin erməni qarışığı var. Baxın görün, qaçqınların başında necə oynaşdı o uzun illər qaçqınlara ayrılan vəsaiti mənimsədi, qaçqınlara qarşı. Eləcə də Polad Bülbül oğul, qarışıq bir ailədir. Orada çıxıb deyəcək, siz Rusun çörəyini yeyibsiniz, Rusa qarşı ağ olma, Azərbaycanlılara deyir, ha? İzlədim bəli. Hə, izlədiniz mi? Çünki anası da Gürcüdür, arvadı da bir Rus aldı, bir Gürcü aldı. Və yaxud da məsələn götürək Respublika prokuroru. Respublikanın anası da, arvadı da başqa bir millətdəndir və o Respublika keçmiş Respublika prokuroru olduğu dövrdə Azərbaycanda insan hüquq və azadları astronomik rəqəmlərdə çökdü. Özü də dövlətdən 1 milyard dollar pul aldı, qaçdı aradan çıxdı. Akkor şirkəti yaratdı. Prokuror olmağına baxmayaraq ölkədə tikinti ilə məşğul olurdu, o tikintidə də, akkordda da hansı cinayətlər olub, biz bunu hamısını bilirik. Eləcə də başqa hakimiyyətdə təmsil olunan qarışıq ailələrin nümayəndələri. Bunlar Azərbaycan dövlətinə, məsələn, Azərbaycanda Yahudi var, Dağlıq Qarabağında vuruşubdur, biz onun qəbrinə gedib gül qoyuruq. Rus var, tankçı bilirsiniz, gedib vuruşubdur, milli qəhrəmanımız var, başqa millətdən olan... Biz bunların qədrini bilirik, biz Malakandan qədrini bilirik, biz öz... Azərbaycanın öz dövləti bilən, Azərbaycan xalqının öz xalqı bilən istənilən nəinki qarışıq ailəni, başqa bir millətin nümayəndəsi, Rus olsun, erməni olsun, gürcü olsun, nə yahud olsun, biz onları qardaş kimi bağımıza basmaqa. Amma sən burada bir qarışıq ailəsən, sənin qarışıq ailənin olunmaqdan istifadə edib, sənin müəyyən maraqları o Ermənistanda, Rusiyada
təmin eləyirlər və sən başlayırsan Azərbaycan dövlətinin hakimiyyətdə təmsil olunan Azərbaycan dövlətinin və xalqın əleyhinə iş aparmağa. Biz belənçilərin əleyhinəyik. Və bunların dövlətdən təmizlənməsini tələb edirik. O cümlədən də parlamentimizdə Rusiyadan nə qədər medal alan adam var Sərdar bəy? Nəinki parlamentdə, parlamentdə, prezident aparatında, hüquq mühafizə orqanında, xüsusən böyük dəstələr şəklində. Qardaşım, Xarici İşlər Nazirliyi bir ailədən 4 nəfər səfirdir. Bu nə deməkdir? Nə münasibət? Aysa, bu nə deməkdir? Bu nədir? Oyun dövləti oyuncağa çevir. Və yaxud da Xarici İşlər Nazirliyi məlum oldu ki, Rusiyanın agentura şəbəkəsində cəlb olunmuş bir adamdır. Hələ mən bu qarışıq ailələr qoyuram qırağa. Nazirlərin, komitəsinin deputatlarının bir çoxu da Rusiyanın kəşfiyyat orqanlarının əməkdaşlarıdır. Bugünkü parlamentimizdə Rus ordeni elə belə mi verir? Siz, bəs necə biz Qarabağ azadıyıq bu qədər düşmən içərdə fəaliyyət göstərir? Azərbaycan xalqına qarşı ən böyük müharibə, Qarabağ müharibəsi deyil, Azərbaycan xalqı özünü öz yüzündə kiçitmək siyasəti idi. Gecə gündüz meyxanalar, gecə gündüz televizorda nə Azərbaycan bir tarix şəxsiyyətini təbliğ elədilər, nə böyük bir alimin təbliğ elədilər, nə Azərbaycan dövlətçilik tarixi tərcümə olundu, nə Azərbaycan xalqı uğruna vuruşan milli qəhrəmanlar təbliğ olundu. Gecə gündüz meyxana, gecə boş-boş lətray əxlaqsız hərəkətlər televizorlarda. Millət də pozuldu, getdi. Hara baxsan ucuz əyləncə, hara baxsan konsert, hara baxsan yeyib içmək, turizm adında gətirib millətin əxlaqını pozdular, ərəblər gətirdilər. Beyin yuyma əməliyyatı getdi də. İqtisadi, təkcə beyin yuy, həm də bilirsiniz, Makiavelli belə bir söz dedi, bir xalqın adəti, bir xalqı məhv eləmək istəyirsənsə, onun üzərinə qoşun göndərmək. Sadəcə adət və ənənəsini dəyiş. Bu Azərbaycan iqtidarı 26-27 ildə Azərbaycan xalqının milli mentalitetində zidd bir əxlaq qoydu ortalığı. Kişilər arvadını Dubaya göndərdi. Evinə kişi gətirdi, öz gözünün qabağında arvadı ilə yatırdı. Yəni Azərbaycanda vaxtilə qadının adını bir nəvət çəkərdi, onun nəslini kəsərdi. İndi isə televizorda çıxardırlar. Həm Frances getdim ki, Frances mənim evimdə arvadımla yatıb. Bunun əksinə baxsan, bəlkə də belə bir hadisə yoxdur. Ha? Bu cür teatrlar düzəldirlər ki, xalqın əxlaqı pozulsun. Və ya da çıxardırlar bir cavan oğlan, deyir ki, nəyə görə oğlanlar evlənənə qədər seksual təcrübə qazanır, qızlar qazanmasın. Azərbaycan qızları da evlənənə qədər 5-6 dənə kişi görməlidir ki, kişi nədir? Bunu sizcə, bunu dünyanın hansı ölkəsində bu cür bir təbliğat aparıla bilər? Bu millətin əxlaqı pozulmuş millətin birinci bilirsiniz da, vətən sevgisi də bir əxlaqdır. Öz ailə əxlaqı olmayan bir kim vətən əxlaqı ola? Öz arvadının namusunu qorumayan, vətənin namusunu qorumayan. Metenin oğluma vəsiyyətində belə bir şey var. Bir dövləti işğal edib, üsyan qalxmağını istəmirsənsə, kişilərə silah gəzdirməyi qadağan elə, mədəniyyət sahəsini belə də qalıb oynamağı dünyanın ən güclü xalqı və ordusu Spartalı olub da bilirsən, çox kiçik bir güclə Roma imperiyası məğlub edir. Spartalıda 4 prinsip olub. 1. Kişilərə musiqiyə qulaq asmaq olmaz. 1. 2. Kişilər cibində pul gəzdirə bilməz. 2. 3. Kişilər ticarətlə məşğul olmaz. 4. Kişilər muzlu işlərlə məşğul ola bilməz. Bu 4 şey gör nə qədər insanı zəiflədir, kişini kişilikdən salır, döyüş qabiliyyətdən aşağı salır ki, Spartalılar qadağan eləmişdir. Bax, buna görə Spartal döyüşçüləri dünyanın ən mərd, ən sərt döyüşçüləri. Azərbaycandan da tərədir. Bütün milləti binə, sərt gündə bir dənə ticarət mərkəzi, hamı ticarətlə məşğuldur. Hamı ucuz əyləncəyə, hara baxsan dirincə, hara baxsan o Spartalıların əleyhinə. Hamı pulla məşğuldur, hamının cibində pul gəlir və qul bazarlarda Azərbaycanda gündən-günə artır. Yəni, Spartalıların dünyanı fəth edən ordusunun tərbiyə prinsipləri 180 dərəcədə Azərbaycanda əksinə tətbiq olunur. İnsanlar muzlu əməklərə cəlb olunmalıdır, insanlar ticarətlə məşğuldurlar, bütün əhali Azərbaycanda. Hamı cibində pul gəzdirmək, yəni pul qazanmaqdan başqa ikinci bir şey düşünmür, nəhayət hamı ucuz əyləncə ilə məşğuldur. Hara gedirsən, çayxanada da hətta aşağı bayınızı, oraya gedirsən, filanca, televizor açsan, konsert, səhər konsert, günlərdə qarşı, bir dənə elmi proqram yox, vətənpərvərlik proqramı yox, o yox, bu yox. Bu yolunu Azərbaycan xalqını gətirilər, bugünə çıxartdılar və axırda xalqda belə bir fikir yayındı ki, biz Qarabağ azad edib, zaten Qarabağ unudulub, Qarabağ itilib, indi-indi xalq özünə qayıdır, özündəki o yükü götürür, başa düşür ki, Qarabağ əldən getmir. Əldən gedən bunun öz kimliyidir, bəli, bəli, öz milli qürurudur, öz vətən hissidir, öz namusu, qeyrətidir ki,
elden getmək ərəfəsindədir. İndi biz yavaş yavaş qayıdırıq. Təbliğatımızın da mahiyyəti bundan ibarətdir ki, xalq özünə qayıtmalıdır. Nəinki Qarabağı, bundan əvvəl də rusların zorla bizdən alıb ermənilərə verdiyi Zəngəzurdur, Yerevandır və s. torpaqları qaytarmalıyıq. Sabah da Dərbənd və onun ətrafında olan torpaqları iddialarımızı qaldırıb Rusiyadan da torpaqlarımızı geri almalıyıq. Bayaq da qeyd etdiniz ki, eksperiment özünü doğrultmadı. 14 iyulda gördük ki, bir gecədə 150 min adam o olabilir. Xalqın gen yaddaşında yatan qeyrətidir, birdən bir oyandı. Doğru. O bilirsə buna bəzən ikinci səs də deyirlər, bəzən əcdadların elmidə, məsələn yum buna əcdadların səsidir, arxotiplər. Yəni bizim hər birimizdə 1000 il bundan qabaqki millətimizin elə bir informasiyası var. Ən həll edici məqamlarda o birdən qalxır ayağa. Deyəcək, sən Atilla'nın nəvəsisən, sən Şeyx Səfinin nəvəsisən, sən Nadirin nəvəsisən, Qacarın nəvəsisən, sənin dövlət tarixin olub, imperiyalar tarixin olub, sən yüzlərlə xalqı idarə edibsən, sən niyə bu bir ovuc erməni və rusun qabağında məzlumsan? Ona görə çıxdı ora, o ruh hamı doyandı. Elə bir ki, qəflətdən bir knopka bastılar, hamının gen yaddaşında olan babalarının, ulu babalarının səsi dedi ki, ay mənim balam, ay nəvəm, ay nə etsəm, çıx küçüyə, sən vətəni qoru. İndi hamı da vətəni qorumaq istəyir. Doğru-doğru. Sərdar bəy, bir şey vurğulamaq istəyirəm. Türkiyənin terror yaşayan bölgələrində belə bir qanun var. Dövlət səviyyəsində belə bir qayda qanun var ki, tutaq ki, avtomat gəzdirmək, yəni orada vətəndaşa icazə yoxdur, kiçik silahlardan gəzdirmək. Ancaq sərhəd terror yaşayan bölgələrdə insanlara silah gəzdirmək qanunları var və qoruyucular deyirlər buna. Buna qoruyucular deyirlər. Ümumiyyətlə Azərbaycanda bunu da biz sərhəd bölgədə yaşayan insanlara... Zaten mən elə bilirəm ki, bu partizan hərəkatı ideyası Rusiya dediyiniz özündə ifadə tapıb. Bizə bu dəqiqə partizan hərəkatı vacibdir. Bizə o qoruyucular, biz o daxildə PKK terroruna qarşı mübarizənin bir üsuludur. Bizdə indi müharibə sərhəd cəbhə xətti var da bilirsiniz. Türkiyədə cəbhə xəttidir. Cəbhə xətti olmayan bir iç-içə olan bir müharibə gedir. PKK bir də baxın İstanbulda çıxdı, bir də Ankara'da çıxdı. Ona görə siz dediyiniz qeyri-standart üsullardan istifadə. Azərbaycanda bir cəbhə xətti var. Hətta işğal olmuş ərazilərin də atəş bir xətt var. O xəttin orada düşməndir bu tərəf bizdir. Bu tərəfdə o siz dediyiniz silahlanmanı vermək və indiki Azərbaycanda hələ sərhəd bölgələrində başqa şey deyirəm. Cəmiyyətdə hələ kifayət qədər tərbiyyə, kifayət qədər belə deyim də, qanunçuluğa meyil yaratmayana qədər o silahlar bir gözdə boş bir şeyin üstündə durur, bir-birini öldürür, bir-birini iç məsələlərdə istifadə olunur. Amma Dağlıq Qarabağın azad olunması ilə bağlı qusu qanun verilib, dediyim kimi partizan dəstələri yaradılmalıdır və eyni zamanda könüllülərdən ibarət ordu təcili yaradılmalıdır. Azərbaycan hər gün gecikdikcə bilməli ki, Dağlıq Qarabağda daha çox qan, Qarabağın azadlığı daha çox qan verəcək. Hər bir gün bu könüllər ordusu yubandıqca yaradılması Dağlıq Qarabağın azad olunması uzanacaqdır. Ona görə Azərbaycan dövləti təcili bu addımı atıb Azərbaycan qeyrətli oğlanlarını Azərbaycan elə ola bilər ki, heç regulyar orduya ehtiyac olmaz. Könüllər getsin Qarabağ azad edilsin. Vəssalam. Çünki könüllülük əsasında insanda bir iş görəndə onun daha böyük nəticələri. İnanın ki, bu da mümkündür. Yəni, bu Qarabağın aşağı hissələrindən başlayaraq yuxarı dağlıq hissələrində böyük bir orduya ehtiyac yoxdur. Yox, xırda mobil dəstələr. Axı Dağlıq Qarabağın ərazisində, açığı deyim, regulyar ordunun əməliyyat aparması üçün də bir şərait. Ora dağlıqdır, orada nöqtə bilirsiniz, nöqtə müharibəsi aparmaq, pozisionlu boy deyirlər. Pozisiyaları tutmaq, bu da nədir? 3-4 nəfər oğlanı öyrədirsən, gecə-gecə bu pozisiyandır, sabah bu pozisiyandır, bundan iş qurar. 93-cü ildə Sərdar bəy, biz bir diversiyonlu təlim keçirdik, orada bizdə mövcud deyildi, Türkiyədən gəlmiş kiçik minamiyotlar vardı, yəni daşınmaq üçün, mobil dəstələr üçün. Biz bunları gördük, həqiqətən də bunlar lazımdır. Mən elə deyirəm ki, mövqe müharibəsi aparmaq lazımdır və elə hesab edirəm ki, bu istiqamətdə də hökumət lazım olan adamı atacaq. Bizim vəzifəmiz hökuməti xəbərdar eləmək, hökumətə təkliflər vermək, yol göstərmək və o dediyimiz ideyaların həyata keçirilməsində öz tərəfimizdən hər cürə dəstək verməkdir. Həm təbliğatı dəstək, həm siyasi dəstək, həm müqəm də fiziki dəstək. Tərəfdarlarımıza məsələn müraciət edəcək, getsin orduya yazılsın, xalqa müraciət edəcək. Yəni biz öz tərəfimizdən könüllülər ordusunun yaradılmasında tam hazırıq. Azərbaycan hökuməti addım atmalıdır. Yəni top hökumətin meydanından. Təşəkkür edirəm Sərdar bəy, təşəkkür edirəm, sağ olun. Dəyərli izləyicilər, Sərdar bəyin də qeyd elədiyi kimi biz böyük şəxsiyyətlərin, Atilla'nın, Metenin, Teymur Ləngin davamçılarıyıq.
Hansı Teymur Ləngin ki, dünyanın at belində gəzdiyi zaman dünya nə boydadır deyək, bölürsünüz. Bir belədir ona da mən bəs eləm, deyən Teymur Ləngin. Sağ olun, vətən sağ olsun. Sizinlə mən Kamran Güllər. Sağ olun.